Xorvatiyanın sabiq prezidenti Stepan Mesic Nizami Gəncəvi Beynəlxalq Mərkəzində Real TV-nin suallarını cavablandırıb. Bildiyiniz kimi Azərbaycan ve Xorvatiya arasındaki əlaqələr olduqca yüksək səviyyədədir. Hazır ki vəziyyətdə nəzər alsaq, sizin Xorvatiyada prezident olduğunuz illər ərzində, 2000 və 2010-cu illər ərzində nəzərdə tuturam, Azərbaycandakı, yəni Azərbaycan və Xorvatiya arasındakı münasibətlər hansı istiqamətdə inkişaf etdi və nə kimi nailiyyətlər əldə olundu? Bildiğiniz kimi iki ülke arasında strateji əməkdaşlıq mövcuddur ve bu strateji əməkdaşlıq müxtəlif sahələrdə inkişaf edib, xüsusilə də siyasi sahədə. Daha sonra mədəniyyət ve diğer sahələrdə olan inkişafı vurgulamaq istərdim ve bizim ülke başçıları arasında əməkdaşlıq ve partnerluq. Azərbaycanda Xorvatiya məxsus, yəni Xorvatiya adı altında belə deyək, 20 şirkət fəaliyyət göstərir, 20-dən çox daha doğrusu. Yəni bunun məntiqi nəticəsi kimi Azərbaycandan Xorvatiyaya xam neft və reaktiv kerosin ixrac olunur və Azərbaycan da öz növbəsində Xorvatiyanın dərman vasitələri, transformator hissələri və digər avadanlıqlar idxal edir. Yəni bu kimi amilləri nəzərə alsaq, digər hansı sahələrdə hansı mübadilələr həyata keçirilir? Qeyd etdiyiniz sahələrdə bu kimi əməkdaşlıqlar mövcuddur. Əgər istək olsa, digər sahələrdə də münasibət və əməkdaşlıq gücləndirilə bilər. Mən gözləyirəm ki, iki tərəf arasında əməkdaşlıq minaların təmizlənməsi ilə bağlı sahələrdə aparılan, bizdə, yəni Xorvatiya dövlətində olan təcrübə, Azərbaycan tərəfindən bu istiqamətə maraq göstəriləcək. Düşünürəm ki, burada mövcud əməkdaşlıq böyük bir rol oynayacaq. Çünki bizim təcrübəmiz çox böyükdür. Biz bu təcrübəni Azərbaycan xalqı ilə bölüşməyə hazırıq. Digər tərəfdən isə əsas məsələ turizmlə bağlıdır. Bizdən soruşanda ki, iki ölkə arasında olan əməkdaşlıq turizm sahəsində necə ola bilər? Ümumiyyətlə, əməkdaşlıq necə qurula bilər? Çünki biz bir-birimizdən çox uzaqda yerləşirik. Sadəcə biz bunu saatlarla ölçürük. Çünki siz aeroportdan pik aeroporta çatana qədər bir neçə saat vaxt tələb edir. Yəni, bu bizim üçün problem olmamalıdır. Aramızda digər problemlər yoxdur. Sadəcə məsafədir. Ən əsası siyasi istəkdir. O da ki, var. Ölkələrimiz, başçılarımız arasında hər iki tərəfin vəzifələri və fəaliyyət göstərən müəssisələri var ki, onlar maraq göstərirlər. Mən bu əməkdaşlıqdan böyük nailiyyət gözləyirəm. Bildiyiniz kimi, COVID-19 pandemiyası dünyada hökm sürür, bütün dünyada və vaksinasiya başda olmaqla, başlıca, yəni qabaqlayıcı tədbir olmaqla dünya ölkələri bir sıra tədbirlər həyata keçirir virusa qarşı mübarizədə. Bu mübarizə tədbirləri çərçivəsində Xorvatiyada COVID-19-a qarşı hansı tədbirlər həyata keçirilir və bilmək istərdim ki, Azərbaycanın virusla mübarizədə dünyada rolunu və həyata keçirdiyi tədbirləri necə qiymətləndirirsiniz? Qeyd edim ki, hər iki ölkə COVID-19 pandemiyası ilə mübarizə tədbirlərini çox yüksək səviyyədə aparır. Bilirik ki, bu pandemiya üzrə heç bir dərman yoxdur, ancaq vaksinasiya var. Bütün dünya əhalisi vaksinasiya olunmalıdır. Bu yeganə tədbirdir ki, biz pandemiya ilə mübarizə aparaq. Çağırışım odur ki, bütün dünya vaksin olunsun. Hansı ölkənin vaksin almağa maddi cəhətdən imkanı çatmırsa, biz onlara kömək etməliyik. Düşünürəm ki, hər iki ölkə istər Azərbaycan, istərsə də Xorvatiya, bu mübarizədə yüksək tədbirlər görürlər. Nizami Gəncəvi Mərkəzinin beynəlxalq əhəmiyyəti haqqında fikirlərinizi öyrənmək istərdim. Xüsusilə təşəkkürümü bu mərkəzin təsis edilməsində iştirak edənlərə bildirmək istərdim. Çünki beynəlxalq mərkəzin çağırışları sülhə qarşı istiqamətlənir. Düşünürəm ki, bu mərkəzin beynəlxalq səviyyədə fəaliyyəti gələcəkdə möhtəşəm olacaq. Cəmiyyətə və insanlara böyük dəstək olacaq. Qeyd edək ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi dünyada sülh, dinç birgə yaşayış, ədalətin bərqərar olunması naminə həyata keçirilən qlobal tədbirlərə, həmçinin fəaliyyətlərə töhfə verir. Mərkəz qarşıda qoyulan məqsədlərə nail olmaq üçün ətrafında nüfuzlu sabiq dövlət və hökumət başçılarını, həmçinin beynəlxalq ekspertləri özündə birləşdirir.